Daha əvvəl Teknofest Azərbaycan sərgisində piyada əleyhinə mina təmizləyən Revival P texnikasını nümayiş etdirən Improtex Industries MMC müdafiə sənayesində daha bir ilkə imza atıb. Şirkət ADEX 2022 sərgisində Revival T tank əleyhinə mina təmizləyən texnikanın prototipini təqdim edib. Testlərinə bu aydan etibarən başlanır və texnikalar bizim çox yüksək mütəxəssislər tərəfindən onların rəyləri nəzərə alınaraq, xarici təcrübələr öyrənilərək istehsal olunmuşdur. Yeni quruğu 11 kilograma qədər TNT-yə davamlıdır. Uzaqdan idarə etmə sistemi ilə 2000 metr məsafədən idarə oluna bilir. Azad olunan ərazilərin minalardan təmizlənməsi üçün hazırlanan bu texnikanın mina təmizləmə qabiliyyəti saatda 4500 kvadrat metr layihələndirilib. 9 ildir ki, fəaliyyət göstərən Improtex Industry MMC müasir və yüksək texniki avadanlıqları ilə Qafqaz regionunda qabaqcıl metal konstruksiya zavodudur. Daim yeni layihələrə və araşdırmalara sərmayə qoyan şirkət hər il yeni məhsulla ictimaiyyətin qarşısına çıxır. Röyə Qarabağlı, Sabir Bilalov, ASTV Xəbər.